Zəfər günündə Azərbaycan Kickboxing Federasiyasının Göyçay Kickboxing Klubunun açılışı olub. Bu müasir idman mərkəzinin istifadəyə verilməsi münasibətilə keçirilən tədbirdə Göyçay rayon icra hakimiyyəti nümayəndəsi, Azərbaycan Kickboxing Federasiyasının vitse prezidenti, Dünya və Avropa çempionu Ramal Aslanov, yeniyetmə və gənclərdən ibarət millinin baş məşqçisi Hikmət Acıyev, Göyçay Kickboxing Klubunun rəhbəri, tanınmış məşqçi Rüstəm Rüstəmov çıxış edərək uşaq və yeniyetmələrin bu idman növünə cəlb olunması üçün yeni açılan klubda yüksək şəraitin yaradılmasından danışıb, məşqçilərə və idmançılara uğurlar arzu ediblər. Bu idman klubunda kickboxing, boks, taekwondo və digər idman növləri ilə məşğul olmaq üçün hər cür şərait yaradılıb. Tək paytaxtda deyil, ətraf rayonlarda da bizim güclü kickboxçuların yetişməsi və Azərbaycana güclü idmançıların bəxş edilməsi bizi çox sevindirir. Məşqlərimiz üçün hər cür şərait var. Yüksək səviyyədədir. Regionda belə bir şərait yoxdur. Bizim də məqsədimiz kickboxingin məqsədi sağlam uşaq cinayətkarlarına qarşı, narkomaniyaya qarşı mübarizədir. Çalışdığımız qədər əlimizdən gələn edirik. İnşallah məqsədimiz Dünya Avropa çempionları yetişdirilməkdir. Qeyd edək ki, hazırda Göyçayda 100-dən çox uşaq yeniyetmə və gənc idmançı mütəmadi olaraq kickboxla məşğul olur.